Dolma Bahçe Sarayı 1938-ci il 10 noyabr saat 09:05. Həmin səhər bütün Türkiyəni böyük kədərə qərq edəcək xəbər yayıldı. Cumhuriyyətin qurucusu Mustafa Kemal Atatürk həyata gözlərini əbədi yumdu. Adını Türkiyə və dünya tarixinə qızıl hərflərlə yazdırmış Atatürk 57 illik ömrünə böyük öndər həyatı sığdırdı. Onun vəfatı təkcə Türkiyədə deyil, bütün dünyada kədərlə qarşılandı. Atatürk'ün nəşi ölümünün 15-ci ilində anıt qəbrə köçürülür. Vəfatını 83-cü il dönümündə Mustafa Kemal Atatürk qardaş ölkədə böyük ehtiramla yad edilir. Saatın əqrəbləri 09:05-i göstərəndə ölkə ərazisində həyat sanki durub. Vətəndaşlar həmin an bir dəqiqəlik sükutla öndərini anıb. Prezident Rəcəb Tayyip Erdoğanın rəhbərliyində dövlət rəsmiləri isə anıt qəbri ziyarət ediblər.